mayın 21-də Landmark Biznes Mərkəzində Respublikaçı Alternativ Hərəkatı Cumhuriyyət Forumu keçirib. Forumun açılışını edən Real Hərəkatının İdarə Heyətinin icra katibi Natiq Cəfərli hərəkatının yaranması barədə qısaca məlumat verib. Daha sonra Real Hərəkatının həmsədri Erkin Qədirli ümumilikdə cümhuriyyətçilik ənənələrindən, cümhuriyyətçiliyin təməl prinsipləri hesab edilən fərd azadlığı, özəl mülkiyyət və digər azadlıqlar haqqında danışıb. Cümhuriyyətçiliyin təməli azadlığı, insan azadlığı, fərd azadlığı. Çünki fərd azadlığı olmadıqda toplumsal azadlıqlar da olası deyil. Fərd azadlığı da çox yanlış təqdim olur. Nə bilim, belə çox egoistik, keçmişini danan, icmasından qopan, ailə dəyərlərini qıran bir həvəs kimi təqdim olur. Kökündən yanlış. Bu təqdimatlar, yəni ki, həm mediyadan, həm gündəlik həyatdan bir tanış. Amma yanlış. Fərd azadlığı Fərdi azadlığın nüvəsində böyük bir iqlədir. Fərdi azadlığın nüvəsində həm toplum azadlıqlarına, həm ailə dəyərlərinə, həm icma inkişafına böyük bir təkam var. Bunsuz heç bir cümhuriyyət olası deyil. Real Hərəkatının İdarə Heyətinin digər üzvü Azər Qasımlı isə hərəkatının məqsədləri və idarə etmə istiqamətləri barədə məruzə ilə çıxış edib. Daha sonra Nərmin Abbasova Real Hərəkatının mayın 28-də, yəni Cumhuriyyət günü istifadəyə veriləcək saytın təqdimatını keçirib. Habelə forumda Real Hərəkatının İdarə Heyətinin üzvü Azər Mehdiyev, politoloq Zərdüş Əlizadə, Dini Etiqad və Vicdan Azadlığı Müdafiə Mərkəzinin rəhbəri Hacı İlqar İbrahimoğlu, politoloq Eldar Namazov və Nazim Məmmədov da çıxış ediblər. Bu çıxışdan sonra forum iştirakçıları ilə real üzvləri arasında sual-cavab olub. Sonuncu çıxış edən realın həmsədri İlqar Məmmədov Azərbaycanın milli ordusu istiqlaliyyət və Qarabağ məsələlərinə dair məruzə edib. Qəbələr radar stansiyası Azərbaycanda yalnız bir şərt olmalıdır. Realın qəti, rəyib və konkret təkliflərdən biri budur. Yəni günün, necə deyirlər, ən vacib mövzularından birinə aid, konkret təklif bundan ibarətdir. Əgər Moskva öz vassallı səviyyəsində çatdırılmış Ermənistana təzyiq edərək Azərbaycanın 4 rayonunu, Füzuli, Zəngilan, Qubadlı və Cəbrayıl rayonunu Azərbaycana qaytara biləcəksə, yəni işğalçı oldu, oranı tərk edəcəksə, Moskvanın təzyiqi ilə Qəbələ radar stansiyası haqqında Azərbaycan rəhbərliyi Rusiya ilə razılığa gəlməlidir. Yox, belə bir şey olmayacaqsa, biz onun tərəfdarı olacaq ki, Qəbələ radar stansiyası ümumiyyətlə Azərbaycandan çıxarmasın. Onun Azərbaycanda heç